Bir köhnə daxma var, kiçik, balaca. Bir sınıq qapısı, bir də ki baca. Gözü qapıdadır, ağlar, nigaran. Bəlkə gələn ola can verir qoca. Çöldə külək əsir, tökülür yarpaq. Divardan asılıb köhnə kürk, papaq. Getdikcə həsrəti artır qocanın. Hava qaraldıqca qaralır otaq. Otaqda soyuqdur sönüb sobası. Yoxdur qonum qonşu köçüb obası. Qoca tənhalıqda can çəkişdirir. Ölsə bu yazığa kim qurar yası? Onun 5 oğlu, 6 qızı var. Lakin həyatında təklik izi var. Qalmayı fürsəti, ölüm qapıda. Amma demək üçün xeyli sözü var. Bırax bu dünyanı deyildi ona. Bırax bu dünyanı deyildi ona. Ölməklə təkliyi yetişdi sona. Qovuşub Rəbbinə müsala çatdı. Can verdi, qovuşdu həqiqi cana. Belədir bu dünya, zalim, amansız. Çoxları Allahsız, dinsiz, imansız. Nə çox insan gəzir bu yer üzündə. Ölməyib, diridir, amma ki cansız.